cür edim hikayət. Peyğəmbərün sənin Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi'llezî ce'alenâ minel mutemessikîne bi'l-vilâyeti emîrel müminîn aleyhisselâm. Değerli Ehl-i Beyt aşıkları, Qadir Xum bayramı münasibetiyle her birinizi təbrik edirik. Allah Allah Ehl-i Beytin məhəbbətini, vilayetini bizden ve neslimizden alırsın. Güzel bir klip hazırlanıp bu klipte deyilen şeiri övladlarınıza ezberlettirin. Videosunu çəkin, ünvanınızı da qeyd edərək WhatsApp nömrəsi ilə bizə göndərin. İnşallah hər bir övladlar ki, bu şeiri əzbərləyir, video şəklində bizə göndərir, biz də hədiyyələr verəcəyik. Hansı ölkədən, hansı şəhərdən öz ünvanınızı qeyd edin, yazın bizə göndərin və biz də hədiyyələrimizi sizlərə göndərək. Allah bizi İmam Əli əleyhissalamın davamçılarından qərar versin. Səni ona tapşırıram mən, əzasını əzizləyərsən. Sinə vıran zaman mənim də, əbəzimlə Hüseyn deyərsən. Əbəzimlə Hüseyn deyərsən. Eliyər bəqi-i azad, sevinər onda peyəmbər. Dayanar Kəbiyə Məhdi, səslənər Ənəbnə Heydər.